Salam. Abşeron rayon Ceyranbatan qəsəbə 2 sayılı tam orta məktəbin biologiya müəllimi Leyla İsmailova. Bugünkü dərsimizin mövzusu insan orqanizminə ətraf amillərin təsiri stressdir. İnsan orqanizminə daim ətrafdan amillər təsir edir. Belə ki, insana fiziki amillər, məsələn, soyuq, isti və s. psixi amillər, təhlükə, konflikt və s. amillər təsir edir. Bu amillərin təsirinin aradan qaldırılması üçün onda bir tipli biokimyəvi dəyişikliklər baş verir. Həyatımızda istər-istəməz fərqli əhval-ruhiyyələr yaşamalı oluruq. Günlərimizi cürbəcür qayğıların, çəkişmələrin əhatəsində keçirə-keçirə gözləmədiyimiz nöqtələrdən müxtəlif zədələr alırıq. Yorğun oluruq, başımız ağrıyır, bəzən özümüzü halsız, taqətsiz hiss edirik. Orqanizmin müxtəlif mühit amillərinin təsirinə qarşı ümumi neyrohumoral reaksiyası, onların əlverişli vəziyyətindən kənara çıxması halları stres adlanır. Tibb lüğətində stres adlı bir xəstəliyə rast gəlinməsə də, bütün xəstəliklərin əmələ gəlməsində bu amil böyük rol oynayır. Stres sözü ingilis dilindən tərcümədə gərginlik mənasını verir. Stres anlayışı Kanada alimi Hans Selye tərəfindən irəli sürülmüşdür. O stresi hər hansı qeyri-əlverişli amilin təsirinə qarşı orqanizmdə yaranan müdafiə refleksləri kimi müəyyən etmişdir. Stres güclü qıcıqların təsirindən insanda yaranan gərginlik vəziyyətidir və bu gərginlik daha çox emosional qıcıqlara qarşı yaranır. İnsanın psixikasına edilən istənilən təsir cavab stresi yaradır. Yəni, stres orqanizmin qıcıqlandırıcı amillərə qarşı cavabıdır. Bu zaman orqanizmdə müəyyən fizioloji dəyişikliklər baş verir. Stres yaradan amillər. Həyatda baş verən dəyişikliklər, emosional münaqişələr, havanın temperaturunun kəskin dəyişməsi, səs-küy, xəstəliklər, bütün bunlar stres yaradan amillərdir. Bu amillərə qarşı cavab insanın fiziki və psixoloji vəziyyətindən, həmçinin onun bu qıcıqlara hazırlıq dərəcəsindən asılıdır. Emosional streslər həyat ritminin kəskin dəyişməsindən və münaqişələrdən yaranır. İnsanda intensivliyinə görə oxşar streslər həm ciddi təhlükədən, həm də yaradıcı müvəffəqiyyətdən baş verə bilər. Stresin mərhələləri. Güclü stresin sağlamlığa təsiri. Stresin 3 mərhələsini müəyyən edirlər. Orqanizmin səfərbər edilməsi, həyəcan mərhələsi, orqanizmin qıcığa qarşı müqavimət göstərməsi, uyğunlaşma mərhələsi, orqanizmin zəifləməsi, zəifləmə mərhələsi. Orqanizmin səfərbər edilməsi mərhələsində insanda ürək döyüntüsü sürətlənir, qan təzyiqi yüksəlir, qanda adrenalinin miqdarı artır, əzələlərə çoxlu qan gəlir, həzm prosesi zəifləyir. İnsan fövqəladə vəziyyətlərdə öz həyat və sağlamlığını xilas etməyə hazır olur. Nəticədə stres amilinin təsirinə qarşı həyəcan yaranır. Bu reaksiya orqanizmi müdafiəyə səfərbər edir. Qıcığa qarşı müqavimət mərhələsində orqanizm müqavimət göstərir və bilavasitə baş verən təhlükə zəifləyir. Bu zaman streslərin təsirini dəf etmək üçün yüksək dərəcədə uyğunlaşma qabiliyyəti əldə edilir. Orqanizmin zəifləməsi mərhələsində orqanizmin stresə qarşı müqaviməti zəifləyir. Proses stres uzun müddət davam etdikdə baş verir. Bu mərhələdə əsəbilik, aydın olmayan həyəcan, tez yorulma, qıcıqlılıq, ruh düşkünlüyü, yuxusuzluq, baş ağrısı və bu kimi hallar müşahidə edilir. Lakin streslər heç də həmişə orqanizmə ziyan vurmur. Məsələn, orta dərəcəli streslər orqanizmin daha effektiv fəaliyyətini təmin edir və insan bədənini zəiflətmədən lazım olan məqsədə çatır. Zərərli streslər orqanizmin müqavimətini zəiflədir, əhvalını pisləşdirir və xəstəliklərin inkişafına səbəb olur. Əgər orqanizmin dəyişən funksiyası
öz əvvəlki səviyyəsinə tez qayıdırsa, stres hətta faydalı olur. Faydalı streslər orqanizmin imkanlarını səfərbər edir, onun müxtəlif xəstəliklərə qarşı müqavimətini və mühitin dəyişən vəziyyətinə uyğunlaşmasını artırır. İnsan stres vəziyyətinə düşməməsi üçün münaqişələrdən uzaq olmalı, təmiz havada gəzməli, yaxın insanlarla ünsiyyətdə olmalı, düzgün qidalanmalıdır. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Gələn dərslərimizdə görüşənə qədər. Çalışın, stresdən uzaq olun.